Ay salam aleyküm. Necəsiz ki? Nə var, nə yapmış? Çox sağ ol. Qonşu, bunu əmələ gətirə bilərik. Buyurun, buyurun. Çox sağ ol, şükür. Minnətdaram. Allah sizə zəvandır. Gedirsən bizi ilə çörəyə. Sağ ol. Allah sağ ol. Sağ ol. Çox sağ ol. Allah sizə zəvandır. Sağ ol. Yaxşı yol. Thank you.
That's it, guys. See you tomorrow. You said then bye-bye. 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 Папа, смотри. Ну что, отмой скоба. Хочешь? Guys, it's very tasty and healthy food. If you like, don't forget to subscribe. See you soon. Salam alaikum! Aim Ruska!